Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şah balı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Baş Dövlət Yol Polisi İdarəsi Xızıda 3 nəfərin ölümü ilə nəticələnən yol qəzası ilə bağlı məlumat yayıb. Məlumatda deyilir. Bugün saat 9:00 radələrində Bakı-Quba Rusiya Federasiyası ilə Dövlət Sərhəddi Avtomobil Yolunun Xızı rayonu ərazisindən keçən 69-cu kilometrliyində paytaxt istiqamətində hərəkətdə olan Xızı rayon sakini 1991-ci il təvəllüdlü Qasımov Orxan Heydəroğlunun idarə etdiyi VAZ-2106 markalı 10BP-326 dövlət qeydiyyat nişanlı avtomobili ilə onunla əks istiqamətdə hərəkətdə olan Rusiya Federasiyasının vətəndaşı Magomed Abdulmecidov'un idare ettiği DAF markalı T76MY05 qeydiyyat nişanlı yük avtomobili toqquşub. Nəticədə VAZ-2106 markalı avtomobilin sürücüsü Qasımov, eləcə də sakinləri Xızır rayon sakini 1991-ci il təvəllüdlü Xudabaxışov Pərviz Nurəddin oğlu və onun 2 aylıq qızı Xudabaxışlı Mədinə Pərviz qızı hadisə yerində həyatını dəyişib. Avtomobildə olan digər sərnişinlər 1964-cü il təvəllüdlü Vəs xanım Xudabaxışova və 1998-ci il təvəllüdlü Əfsanə Xudabaxışova isə xəsarət alıblar. Yaralılar Siyəzən rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Faktla bağlı araşdırma aparılır.